Səhətəli. 13-17. 13-16. Bu dövrdə sufizm İsmail bəyli fikirdə mühüm rol oynamağa başladı. Bu fikirdə doğru hesab edin olar? Olar. Bu dövrdə aşkın eşki ilahi yoxsa riyan eşkidir? İlahi. İlahi. Bu dövrdə lirik qəhrəman hansı arzuda yaşayır? Allaha çatmaq. Ay, sol. Allaha qovuşmaq üstündə. Bu dövrdə ən mühüm ədəbi hadisə nə oldu? Azərbaycan dilində, ana dilində yazmaq. Ana dilində ədəbiyyatın təşəkkürü tarixi necəncə əsrə təsadüf edir? 13-cü əsrdə ana dilidir, poezən ilk ünumaniləri kimlərdir? İzzadın Həsənoğlu, Şeyh Səfərdin Ərdəbili, kimi lirik şairlərin qəzərləri. 13-cü əsr ana dilidir, poezən ünumanilərindən kimlər əsər, kimin əsərində sufi mistik ideyalı? İzzadın Həsənoğlu. Yaxşı, kimin əsərində irfanı fəlsəfi düşüncədə öz əsrini tapdı? Şeyh Səfərdin Ərdəbili. İzzət Həsənoğlu ana dili şeirimizin tarixində ilk yüz qoymuş sənətkarlardandır ki, doğrudur. İzzət Həsənoğlu yaradıcılığında nələr gəlib çatır? Nədir? Üst türkçəmizdə və bir fasilə yazılmış 4 qəzəl. Bu qəzələr hara daxildir? Divanına. Divanına daxil. Aparıq görün bir xoş qəməli canfizə dil var qəzəlinin. Müəllifi kimdir və əsər hansı dildə, hansı mövzuda yazılır? İzzət Həsənoğlu qəzəldir. Hansı dildədir? Ana dildir. Hansı mövzudadır? Məhəbbət. Məhəbbət mövzunu. Əsərdə əksin tapan məhəbbət ilahi ya real məhəbbətdir? İlahi. İlahi məhəbbət. Aparıq ki, onun bir xoş qəməli öz canfizə dili var qəzəlində. Şair insanları neçə və hansı qruplara bölür? İki qrupa bölür. Sadiq olan və sadiq olmayan. 13-cü əsr ana dili epik poezanın ilk nümunələri hansılardır epik poezanın? Dastan-ı Əhməd Ərami, Qulyanın Qısa Yusuf. Hədəbətimizə ana dili ilk poema hansıdır? Dastan-ı Əhməd Ərami. Həm Dastan Əhməd Ərami, həm də Qulayrı Qisiyyə Yusuf, Qulayrı Qisiyyə Yusuf poemasının birləşdirən ortaq cəhətləri hansılardır? Xeyirlə şəhər mübarizəsi, İslam dininin yüksək humanist dəyərləri, insansevərliyə və dəyərləri. Dastan Əhməd Ərami əsəri ana dilində ya fars dilində yazılır? Ana dilində. Ana dilində. Dastan Əhməd Ərami əsərinin müəllifi kimdir? Məlum deyil. Müəllifi məlum deyildir. Dastan Əhməd Ərami əsəri neçə məclisdən ibarətdir? 6 məclisdən. Dastan Əhməd Ərami əsərinin əsas qəhrəmanları kimlərdir? Nədir? Kəlb sihirləri təmsil edən Əhməd Ərami və bir də Bağdat Sultanının qızı Güləndəmsə xeyirli şəhər. Dastan Əhməd Ərami əsərində şəhəri təmsil edən oğurlu quldurqlar ad çıxaran obraz? Əhməd Ərami. Əsərdə xeyri təmsil edən? Güləndəm. Hərəmini öldürən obraz? Güləndəm. Kimdir? Güləndəmdir. Əsərdə xeyri şəhər üzərində qələbə çalmış ki, doğru hesab edilmə olar? Doğrudur. 14-də sana dili epik poezanın nümayəndələri kimlərdir? Epipoyda Sudi Fəqih Mustafa Zəhriz. Quran mətləri əsasında əsəb yazan sənətkarlar kimlərdir? Sudi Fəqih və Mustafa Zəhriz. Yusuf və Züleyxa adlı poemanın mərifləri kimlərdir? Sudi Fəqih və Mustafa Zəhriz. 14-də isə ana dili lirik poezanın nümayəndəsi kimdir? Lirik Qazi Qurbanəli. Aysa, Türk ədəbiyyatında dünyaya poezanın nümayəndəsi kimi dəyərləndirən orta dövr sənətkarı kimdir? Qazi Qurbanəli. Qazi Qurbanəli yaradan nələ gəlib satır? Ana dilində divan. Qazi Qurbanəlidən ən geniş istifadə etdiyi janr hansıdır? Tuyuqdan isə yaradıcılığında qəhrəmanlığı, mənəvi dəyərləri əks etdirən tuyuqları geniş idi. Söhbət hansı orta dövr sənətkarından gedir? Qazi Qurbanəlidən. Şairin lirik qəhrəmanı ölümdən qorumayan igiddir. Söhbət kimdən gedir? Qazi Qurbanəlidən. 14-də fasilə poezanın nümayəndələri kimlərdir? Manahalı Əfədi, Əsra Təbrizi, Arif Ərdəbildir. Bu dövrdə nizami mövzularında epik öncəlikli yerdən sənətkarlar kimlərdir? Manahalı Əfədi, Əsra Təbrizi, Arif Ərdəbildir. Manahalı Əfədinin yaradıcılığında gəlib çatan nümayələr hansılardır? Dəhnamə, bir də... Dəhnamə, Cami, Cəm. Cami, Arif Ərdəbilinin yaradıcılığına gəlib çatan poeziya hansı? Fəhrətnamə. Əsər Təbrizinin yaradıcılığına gəlib çatan əsər? Mehr və Müştəri. Mehr və Müştəri. Bu dövrdə ana dilindəki əsərlər artsa da fars dilində yazmaq ənənəsi davam edirdi. Bu fikirlər doğrusu bunu. Bu dövrdə fars yazmaq ənənəsi zəifləyirdi mi? Zəifləyirdi. Fars yazmaq ənənəsi zəifləməsinə səbəb olan amillər hansılar idi? Ana dilində yazma, nədir? Səfəvi, Qaraqoyunlu, Ağqoyunlu hökmdarların ana dilində bəslədiyi. Yəni ki, onların bu dilə qayğı göstərməsi. 15-16-cı əsrdə ana dili poeziyasının nümayəndələri kimlərdir? Cahanşah Həqiqi, Nəsbi Şifəli, Həbibi. Həbibi hansı janrda yazıb yaratmışdı? Hansı janrda? Lirik. Janr. Epik. Janr sorsam, nə soruşmuram? Qəzər, qəsidə, müsəddəs. Hər bir şeirlərdə ilahi gözəli tərənnüm edilir. Fikir doğrudur. Tərənnüm, ilahi gözəli doğrudur. Orta dövr sənətkarlarının hər birinin sənəti yüksək dəyərləndirilmiş şəxs kimdir? Füzuli. Dilli Qurbani hansı janrlardan istifadə edib? Qoşma qərarı. Dilli Qurbani əsərlərində əsasən nələri təsvir edib? Real həyat.
tərənnümü, hələ gözəlliyin tərənnümü. Təbiət gözəlliklərini. Dili Qurbanın hansı təbiət mövzulu şeirində insanın səmimi duyğularını yaşayır? Bənövşə. Bənövşə əsəri hansı canlıdadır? Qoşma. Dili Qurbanın hansı şeirində haqsızlığa zülmə qarşı etiraz səsi ucaldır? Hansı şeirində? Aha. İstimai motivli şeirində. Dili Qurbanın kimi özündən müşri sözüdür? Müşri sözü mənası nədir? Yəni, on bat. Doğru yol göstərən şəxs. Dili Qurbanın hansı sənətkara müraciətdə dərd əlində fərdə gəldiyi söylüyür? Şəxs mənə xətayə. Dili Qurbanın yazdığı hansı misallar insanı mərk görmək istəyir? Bəsəm dediyimiz daha. Mərd odur ki, işin tutan mərdilər. Yaxşı, apardı könlümü bir xoş qəməri canfədə dilbər. İnsanlar mərif et. Apardı könlümü bir xoş qəməri. İzzətin Həsən olur. Həyəsindən qızardı elə təmrə sanarsan kimi. Özünü əşkək bilən Sərdar Bolur. Qaz Burhanəddin. Gəl sənin üçün qılmanı çak edirik. Həbibinindir. Orta dövr Azərbaycan Ədəbiyyatının zirvəsini təşkil edən sənətkarlar kimlərdir? Füzuli, İmadəddin Nəsimi, Şah İsmail Xətayi.